Dəyərli izləyicilərimiz, bugün sizinlə kök hüceyrə əməliyyatından görüntülərdən danışacaq və əməliyyatın gedişi haqqında danışacaq. Hansı ki, etdiyimiz kök hüceyrəsi indiyə qədər etdiyimiz bütün xəstələr kimi bugün dünyada ən üstün, ən doğru, düzgün istifadə olunan kök hüceyrəsidir. Yəni bundan daha üstünü hələ ki bugünkü gün tələbatə bəlli deyil. O yüzden de ən yaxşısı, ən doğrusu, düzgün nədirsə onu bütün xəstələrimizə icra edirik. Bəzən olur bizə müraciət edən insanlarda bir deyil, iki və ya bir neçə artıq oynaqların artroza uğraması ağrılarla müraciət edilir. Bu xəstəmizə sadəcə şikayətlə sol tərəfli buz çanağı oynaq ağrılarından və müayinə nəticəsində bəlli oldu ki, koks artroz 3-cü dərəcəli sol tərəfli və həmçinin oynaq ətrafı yumşaq toxumalarda da iltihablaşmış ödəm əlamətləri və məhz troxanter mayor üzərində, yəni bu tümünün böyük burmasından birləşmə nöqtəsində bursit əlamətləri də xəstəmizdə vardı. O yüzden kök hüceyrəsi icra elədi. Qarından pi aldıq. Yerli keyidmə ilə gördüyünüz bu xəstənin huşu özündə. Heç yaxsı zırmamışıq. Narkoz yox, kəsik yox, ağrı yox. Və burada da qalmır inşallah evinə gedəcək. Və kök hüceyrəmizi aldıqdan sonra rengen görüntüsü altında gördüyünüz iğnəmizin istiqamətini görürsüz. Birbaşa oyna daxilinə düşdük. Və kontrastla təsdiqlədik ki, həqiqətən iğnəmiz doğru bir yerdədir. Kök hüceyrəsini bundan sonra bol-bolu şəkildə oynağın daxilinə yer etdik və kök hüceyrəsinin yayılmasını görürük oynaq içərisində. Oynaq ətrafı kapsulda gərginlik artır, getdikcə. Bu normal bir şey. Bunu bitirdik. Sonra ikinci mərhələdə isə budun yan tərəfində olan, böyük burma ətrafında olan o ödəmləşmiş iltihabı ağrılar, hansı ki bu sadəcə oynaqda olan problemə bağlı və yaxud da ki əzəllərin gərilməsindən yaranan, qaynaqlanan bir ağrı olduğu üçün kök hüceyrəmizi xəstəmizdən artıqlanması ilə aldıq və kök hüceyrəni əlavə olaraq birbaşa iynə istiqamətləndirən 3 nöqtədən burmanın böyük budun bud sümüyünün bu böyük burması adlanır. Bura budun əzəllərinin bağlanma nöqtəsidir. Bəzən ağrılara bağlı, bəzən də gərilməyə bağlı, yüklənməyə bağlı bağlantı nöqtələrində bursit iltihablaşma əlamətləri olur. Fürsətdən istifadə edərək aldığımız kök hüceyrəsini həm də 3 nöqtədə üst, orta və aşağı nöqtələrə inyeksiya elədik. Gördüyünüz kimi baxın 3 nöqtədən aşağısına, yuxarı və orta nöqtələrə biz inyeksiya elədik. Bu artıq tamamilə bizə imkan verəcək ki, həm oynaq daxili problem, həm də oynaq ətrafı olan iltihabi proses tamamilə sağalsın və sağalmaya bağlı xəstəmiz şikayətləri inşallah uzun ömürlü olacaq və sağlam həyatına qayıdacaq. Keçmiş olsun, Allah şəfa versin. Təşəkkür edirəm. Abdullayeva Aidə, Pirallahı qəsəbəsindən gəlmişəm. Sol tərəfim çox ağrıyır, çox incidir, gəzə bilmirdim. Çox həkimlərə getdim, hamısı açıq əməliyyat dedilər. Sonra qardaşım qızın baş migrenini sağ doktor müalicə eləmişdi. Mənə dedi ki, bibi, bəs belə həkim var. Mən də gəldim. Vüsal doktora çox sağ ol deyirəm, Allah can sağlığı versin, yan qızlara da həmçin, Allah ömür versin. Allah köməklər olsun, Allah yardımçılar olsun.